Ona görə də onlara ulduz verilməmişdir. Bugün COP29 qonaqlarının otellərdə yerləşdirilməsi üçün onlayn platforma istifadəyə verilib. Azərbaycan Dövlət Turizm Agentliyi tərəfindən istifadəyə verilən platformada COP29 iqlim zirvəsinin keçiriləcəyi məkanlara yaxın ərazilərdə, eləcə də Abşeron yarımadası və Sumqayıt ərazisində 200-ə yaxın otel ulduz təsnifatından keçirilib və platformaya daxil edilib. COP29 qonaqları üçün yaradılan onlayn yerləşdirmə platformasının əsas məqsədi onların daha rahat şəkildə otel tapmalarına köməklik göstərməkdir. Bugündən etibarən COP29 çərçivəsində ölkəyə səfər edəcək qonaqların rahat şəkildə yerləşdirilməsi üçün rəsmi vahid onlayn rezervasiya platforması istifadəyə verilir. Onlayn rezervasiya sistemi əvvəlki COP tədbirləri üzrə də ənənəvi tərəfdaş hesab olunan beynəlxalq şirkət tərəfindən hazırlanıb. İlkin olaraq, Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən yerləşmə vasitələrindən ulduz təsnifatından keçmiş 100-dən çox otel, Sibris yaşayış kompleksindəki və atletlər tənindəki yerləşmə vasitələrinin ilkin olaraq müəyyən qismi artıq platformaya yerləşdirilib. Təqdimatda həmçinin vurğulandı ki, bəzi otellərin qonaq qəbul etməsi ilə bağlı vəziyyəti qənaət bəxş olsa da, qanunvericilikdə tənzimlənən qaydalara uyğun deyil. Ancaq həmin otellər digər platformalardan öz satışlarını həyata keçirəcəklər. Dövlət Turizm Agentliyi həmin otellərə nəzarət edəcək. Buna səbəb gələn qonaqların hər hansı problem yaşamasının qarşısını almaqdır. Təkcə Bakı və Abşeron yarımadasında deyil, eyni zamanda Azərbaycanın digər bölgələrində də turizm potensialı və otelçilik xidmətləri tam hazır vəziyyətdə olduğu vurğulandı. Regionlarda da əlbəttə ki, bu otellərin və s. ciddi iş aparılır onlarla bağlı. Amma qonaqlar məhz olacaqlar bu üç göstərdiyimiz istiqamətdə, çünki tədbirin keçirdiyi lokasiya Bakıdır və onların logistika çox vacib məsələdir. İnanın ki, bütün turizm sənayesi belə deyək də, çox aktiv bir rejimdə fəaliyyət göstərir, çünki böyük tədbirdir, bundan böyük, ən böyük tədbirdir Azərbaycanda keçirilən, Azərbaycan turizmdə keçirilən. Bundan öncə, məsəl üçün, Formula 1-də hər il biz 14 min insan qəbul edirik, Formula 1-də, məsəl üçün, konsertlər olur, idman yarışları olur və s. minlərlə insan qəbul edirik, amma bu ən böyüyü budur. Və bu, əlbəttə ki, turizm sənayesi üçün əlavə bir stimuldur ki, hamı belə bir aktiv ştat rejimindən daha artıq rejimdə fəaliyyət göstərsin. Qeyd edək ki, platformada yalnız ulduz təsnifatından keçmiş otellər yerləşdirilib və otellərdə gecələmə qiymətləri ulduz dərəcəsindən asılı olaraq dəyişəcək. Eyni zamanda otellərdən tədbir məkanına birbaşa nəqliyyat xidmətləri də nəzərdə tutulur.